Əziz oxucular, bugün sizlərə Azərbaycanın görkəmli şairlərindən biri olmuş Əliağa Kürçaylının seçilmiş əsərləri kitabını təqdim etmək istəyirəm. Bu cavanın böyük gələcəyi var. Mən onun əsərlərini oxuyanda öz gənclik illərimi xatırlayıram. Sevimli xalq şairimiz Səməd Vurğun bu səmimi sözləri gənclik illərindən coşun ilhamla ədəbiyyata gəlmiş görkəmli şairimiz Əliağa Kürçaylı haqqında demişdir. Əziz oxucu, bu kitabda siz özündən sonra gözəl poeziya kitabları, orijinal tərcümələr və şirin mahnılardan ibarət qiymətli bir irs qoyub getmiş şairin seçilmiş şeirləri ilə tanış olacaqsınız. Kitab özünə məxsus qabarmaları, çəkilmələri olan, lakin həmişə dolu qalan şair qəlbinin həyəcanlarını yaxşı əks etdirir. Həyatın, müasirlərimizin çətin, mənəvi əxlaqi sınaqanlarında təsvir olunduğu həmin əsərlərin vahid lirik qəhrəmanı şairin özüdür. Onun zəngin daxili aləmi, sərhədsiz fikir, his dünyasıdır.